Bəli, hər axşam olduğu kimi bu axşam da Aft FM radiosunda qaydaları pozma verilişinin vaxtıdır. Aparıcınız mən Ceyhun Həsənli. Hər birinizi ürəkdən salamlayıram. Hava şəraiti son günlərdə bilmirəm xoşunuza gəlir yoxsa yox. İndi meteohəssas insanlar var ki, istənilən havada biraz özlərini, müəyyən havada belə deyə özlərini narahat hiss edirlər. Yağışlı hava olsun, bəzən olur küləkli hava olsun. Bir çox hallarda yəni çox həssas davranırlar bu məsələlərə. Sürücülərimiz isə istənilən havada daha diqqətli, ayıq-sayıq olmalıdırlar. Hava şəraitinə görə isə avtomobillərə dəyən zərərlər də gündəmdə olur və bu aspektdə sığorta yanaşması məsələsi də çox aktualdır. Bu axşam bəli qaydaları pozma verilişində çox aktual olan bax bu mövzunu müzakirəyə çıxaracağıq. Hava şəraiti, qışın sərt küləyi olsun, yağışın yağması, bax bütün bunlar avtomobillər üçün bəzən ciddi, belə deyə risklər yaradır. Bəzən də elə olur ki, biz qaydalara əməl etsək də təbiət özü yollarda bizi sınağa çəkir. Bu kimi hallar da olur. Bəs belə hallarda yaranan zərərlərə kim cavabdehdir? Sığorta şirkətləri bu hadisələrə ümumiyyətlə necə yanaşır? Bax bunlardan ümumilikdə biz danışacağıq. Azərbaycan Sığortaçılar Assosiasiyasının ekspert qrupunun üzvü Emin Allahverdiyev isə bugün bizim qonağımızdır. Xoş gəlmisiniz Emin bəy. Xoş gördük. Salamlar, vaxtınız xeyirli olsun. Xoş gördük. Təşəkkür edirəm. Maraqlı mövzu belə deyək, gündəmə gətirdiyiniz üçün. Çünki hava şəraiti bildiyiniz kimi artıq biz qış fəslinin astanasındayıq və bu o deməkdir ki, təbii ki, yağıntıların miqdarının daha çox olmasıdır. Bəzi günlərdə yolların biraz buzlu olmasıdır. Burada yol nəqliyyat hadisələrinin də intensivliyi deməkdir, əfsuslar olsun ki, bu məqamda əlbəttə sığorta mexanizmi ortaya çıxır və təbii ki, elə bu hadisələrdə zərər çəkmiş şəxslərin köməyini elə birinci sığortaçılar çatır. Bəli, sığortaçılar çatırlar. Hava şəraitinə görə avtomobillərə dəyən zərərlər və sığorta yanaşmasıdır bugün mövzumuz. Hörmətli dinləyicilər, sığorta ilə bağlı suallarınızı ünvanlaya bilərsiniz. Emin bəy studiyamızdadır. Hər hansı qarşılaşdığınız hadisələr ola bilər. Neçə gündür artıq ard-arda yağış yağır. Bəlkə hansı bir fəsadla, belə deyək, zərərlə qarşı-qarşıya qalmısınız. Emin bəy, hava şəraitindən bu qaynaqlanan zərərlər icbari sığortaya daxildirmi, yoxsa yalnız elə kasko bunu qarşılayır, kasko sığorta qarşılayır daha dəqiq? Təbii ki, biz elə az əvvəl də vurguladığımız kimi hava şəraiti dəyişdikcə bildiyiniz kimi mövsümü xarakterli riskləri də özü ilə paralelində gətirmiş olur. Burada biz bu mövsümə xarakterik olan yağışların yağmasını görmüş oluruq və elə son günlərdə də paytaxt Bakıda və Respublikamızın digər bölgələrində də yağıntılı hava şəraitini biz görmüş oluruq. Belə hallarda təbii ki, yol nəqliyyat hadisələrinin sayı digər günlərə nisbətdə daha çox olur və bu əlbəttə ki, sığortadan yan keçmir. Burada qeyd etmək istərdim ki, həm avtoicbari sığortanın mexanizmləri işlək vəziyyətdə olur. Eyni zamanda kasko sığortası da bu kimi hallarda zərər çəkmiş şəxslərə maliyyə kompensasiyasının ödənilməsini təmin edir. Burada əsas məsələ nədən ibarətdir? Təbii ki, bildiyiniz kimi avtoicbari sığortanın əsas mahiyyəti üçüncü şəxslərin əmlakına, avtomobillə, sağlamlığına dəymiş zərərlər üzrə təminatın verilməsindən ibarətdir. Və yol nəqliyyat hadisələrində də təbii ki, iki nəqliyyat vasitəsi toqquşur, bəzən zəncirvari qəzaların biz şahidi oluruq. Baş verdiyini görürük. Bu məqamda təbii ki, sizin üçüncü şəxslərin əmlakına, yəni bu avtomobil də ola bilər və ya digər bir predmet də ola bilər, vurduğunuz zərərlərdə icbari sığortanız aktiv olacaq. Əgər müqaviləniz varsa, təbii ki, müqaviləniz bitməyibsə, yeniləmisinizsə və davam edən bir müqaviləniz varsa, bunu nəyə görə vurğulayıram? Biz ötən verilişlərdə də bəli, sığorta müqaviləniz olmadığınız təqdirdə hadisə baş verərsə nə edəcəksiniz? Bax, bu hallara diqqət eləmək lazımdır ki, sığorta müqaviləniz aktiv olsun, sığorta müqavilənizin bitməsini siz mütləq qaydada bilməlisiniz, hansı tarixdə sığorta müqaviləniz bitir. Təbii ki, bu sizə SMS bildirişi ilə müqaviləniz bitməmişdən öncə deməli sizə SMS bildirişləri gəlir. Lakin bəzi hallarda bilirsiniz ki, avtomobillərin alqı-satqısı olur. Bu məqamda sığorta müqaviləsi əvvəlki
sahibinin adında olduğuna görə mobil nömrə də həmin şəxsin deməli Adını istifadəsində bəli, olur istifadəsində və olur, ona SMS-lər görə. ona Bəli. gedir. Bax bu məqamda siz sığorta müqavilənizin aktiv olub-olmamağını mütləq qaydada bilməlisiniz və yola çıxarkən necə ki avtomobillərimizin təkərlərinə və digər ehtiyat hissələrinə, onun sazlığına biz baxırıqsa, elə sığorta müqaviləmizin də aktiv olmasına mütləq qaydada baxmalıyıq. Kasko sığortası münasibətdə isə, kasko sığortasına münasibətdə də təbii ki, hava şəraiti ilə bağlı olan məsələlər məhz kasko sığortasının tərkibindədir. Burada nələr daxildir? Biz kasko sığortasının təminat dairəsində təbii fəlakətlər nəticəsində də avtomobilə dəymiş zərərlərə təminat verilməsidir. Və yaxud siz bu təbii fəlakət fonunda olmayanda bir hadisə baş verə bilər. Yol nəqliyyat hadisəsi. Bu halda da sizin avtomobilinizə dəymiş zərəri sığorta şirkəti qarşılayacaq. Bu kontekstdə hava şəraitinin yağışlı keçməsi, bu kontekstdə olan yol nəqliyyat hadisələrində həm icbari sığorta, eyni qaydada kasko sığortası mexanizmləri işlək vəziyyətdə olur. Bəli. Deyək ki, şiddətli külək ağacı avtomobilin üstünə aşırıb. Bu zaman nə baş verir və bu necə dəyərləndirilir və qiymətləndirilir sığorta şirkətləri tərəfindən? Bu təbii ki, baş verən hadisənin, hər bir hadisənin təkcə ağac aşmasından və ya digər bir predmetin düşməsindən bəli, deyil. Ümumiyyətlə avtomobilin biz icbari qaydada sığortalamışıqsa, onun üzərinə hər hansısa bir ağac, predmet düşərsə, bu sizin nəqliyyat vasitənizə dəymiş zərər hesab olunacaq. Və əfsuslar olsun ki, burada hər hansısa bir sığorta təminatı almayacaqsınız. Əgər kasko sığorta müqaviləniz yoxdursa. Bunu nəyə görə cümlənin sonuna gətirdim? Yəni siz əgər yoxdursa, təbii ki, alma hüququnuz da olmayacaq. Buna görə kasko sığorta müqaviləsi əldə etmək lazımdır. Kasko sığortasının təminatlarında az əvvəl qeyd etdiyim kimi təbii fəlakətlər, təbii fəlakət nə demək olsun burada? Güclü külək olsun, qasırğa olsun, tufan olsun. Bu kontekstdə bir avtomobilə bir zərər dəyməsi olsun. Və yaxud hər hansısa bir predmetin düşməsi olsun. Bu predmetin düşməsi ağac ola bilər, ağacın budağı ola bilər. Bir yaşayış binasının qarşısında dayana bilərsiniz, oradan hər hansısa bir predmetin düşməsi ola bilər. Hər hansısa bir predmetin düşməsi. Yəni sizin nəqliyyat vasitənizə dəymiş zərərlər üzrə, bəli, burada təminata şamil olacaq. Buna görə təbii ki, bugün qeyd etmək istərdim ki, sığorta şirkətləri həm mövsümü xarakterli olaraq deməli sığorta təklifləri istehlakçılara təklif edirlər. Bundan başqa siz hətta mən hər dəfə bunu vurğuluyuram, sığorta şirkətlərinin bir çoxları hissəli ödənişlərlə də sığorta məhsullarını təqdim edirlər. Bunun üçün bu kifayət qədər əlçatanlığı da təmin edir. Hesab edirəm ki, bu təminatları əldə etmək üçün məhz kasko sığortanız olmalıdır. Yəni kasko sığortanın doğrudan da bu qədər böyük, bəli, böyük bir əlbəttə əhəmiyyəti var və sözsüz ki, üstünlükləri var. Elə hər zaman da Emin bəy də bunu xüsusi olaraq vurğulayır ki, nə qədər ki, yəni kasko sığortaya müraciət edəcəksiniz, avtomobilinizi kasko sığortası etdirəcəksiniz, o zaman bütün problemlərdən, Emin bəy, bütün belə deyək də baş verə biləcək negativ hallardan belə deyək özünüzü sığortalamış olacaqsınız. Avtomobilinizi sığortalamış olacaqsınız. Tamamilə haqlısınız. Bəli. Ümumiyyətlə sığortalanmaq sizi sığorta hadisəsinin baş verməyəcəyindən təminat vermir. Hadisələr baş verir, predmetlər avtomobillərin üzərinə düşür və yaxud bir yol nəqliyyat hadisəsi baş verir. Lakin o hadisədən sonraki vəziyyətdə sizi maliyyə yükü ilə üz-üzə qoymayacaq. Ən vacib məqam budur. Çünki bütün sürücülərdə elə biz də bir sürücüyük əslində. Avtomobilimizi idarə edərkən bir əminlik formalaşır. Çünki illərdir biz avtomobil idarə edirik və əminliklə avtomobil idarə edirik ki, bəli, mən yol nəqliyyat hadisəsi törətmərəm. Kimsə gəlib mənə zərər vura bilər maksimum. Belə düşünürük. Lakin belə deyil. Ani bir diqqətsizlik və ya avtomobildə baş verən bir nasazlıq, yolda olan bir problem, bütün bunlar cəm olaraq biz buna baxdıqda yekunda bir hadisənin
olmasına gətirib çıxarır və hadisədə də əlbəttə siz gözləmədiyiniz halda bir maliyyə yükü ilə üzbəüz qala bilərsiniz. Bir səsli mesaj var, Nihat bəy göndərib. Dinləyək Nihat bəyin səsli mesajını. Salam, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli olsun. Düşərli olsun. Çox sağ olun. Ceyhun bəy necəsiniz? Qonağınızı salamlayıram ilk öncəliklə. Xoş gəlib, səfa gətirib inşallah. Günü pozitiv keçər. Mənim belə bir düşüncəm var. Sual vermək istəmirəm, amma düşüncələrimi sizlə bölüşmək istəyirəm. Nə qədər düz, nə qədər səhv. İnşallah qonağınız da mənə qatılar. Bu hadisələrin ən çoxu məncə gecə vaxtı baş verir. Yağışlı havalarda, qarlı havalarda gecə hadisələri olur və bəzən də şəhərimizin ən böyük problemlərindən biri olan işıqlandırma problemlərinə görə olur, yoldakı istənilməz bir çuxurlara görə problemlər olur, yağışlı havada o çuxurlara görə bir sürücülər qatırdır, digər maşınlara zərər deyil, öz maşınına zərər deyil və yaxud da gecə qaranlıq olur, qarşıdan gələn kör nöqtədəki sürücünü görmür, orada bir qəza halları baş verir. Mənim tövsiyəm nə ola bilərdi? Həm digər qurumları belə məsuliyyətə gətirəcək bir tövsiyəm olardı ki, məsələn, yollarda olan bir texniki nasazlığa görə, yollarda məsələn, çuxur olub, sürücü qaçırdı, eləsə nasazlığa görə, yol işıqlandırılmanın problem olduğu şeylərə görə olan qəzalarda, bu ən çox kasko sığortalarda sığorta şirkətlərinə biraz ziyan daha çox deyil. Elə bir hadisələrdə o Fransiza pulu dedikləri pulu, məncə o həmin dövlət qurumundan alma ixtiyarına sahib olsun sığorta şirkətləri. Ondan sonra bu yollara baxan şirkətlər də bu yolları daha çox işıqlandıracaq, daha çox o çuxurlara diqqət eləyəcək, həm sürücülərin təhlükəsi aradan qalxacaq, həm sığorta şirkətlərinin dəymiş zərər aradan qalxacaq. Çünki belə də vallahi heç eləmirlər. Mən sizdə neçə dənə yol saya bilərəm, işığı olmayan yollar, çuxurun bol olan yollar, hətta şəhər mərkəzində çuxurun bol olan yollar var. Aidiyyəti qurumlar bundan məşğul olur. Beləncə hallarda sığorta şirkətləri dövlət qurumlarından pul ala bilsə, məncə dövlət qurumları da bu işlər üzrə rahat işləyəcək. Biz Nihat bəyə təşəkkür edirik belə səsli mesajına görə. Buyurun Emin bəy. Təşəkkür edirik təklif və belə deyək səsli mesaj üçün. Təbii ki, yol infrastrukturu bilirsiniz, sadə bir məsələ deyil, çox geniş bir məsələdir. Bu mənim belə deyək sahəm olmasa da sadəcə bir mövqe olaraq. Həm də səlahiyyətinizdə olmadığına görə. Vətəndaş mövqeyi olaraq bunu qeyd edirəm. Lakin biz həmişə sığorta ödənişinin gecikməsi deyəndə nədənsə həmişə sığorta şirkəti tərəfindən düşünürük ki, bəli, sığorta şirkəti zərər ödənişini etməyib. Biz çünki dinləyici tərəfdən bu yanaşırıq. Əslində bir daha vurğulamaq istəyirəm ki, bəli, bu ola bilər. Sığorta şirkəti tərəfindən də bu hal baş verə bilər. Sığorta nəzarət edilən bir sistemdir, nəzarət edilən bir maliyyə institutudur və hər bir sığorta şirkəti qanunvericiliklə addımlarını atır və burada sığorta şirkəti zərər ödənişini gecikdirdiyinə görə sabah bunu əsaslandıra bilmədikdə təbii bunun üçün bir müəyyən bir tənbih tədbiri də ola bilər. Lakin gəlin qarşı tərəfdən baxaq, istehlakçı tərəfindən baxaq biz bu məsələyə. Bəzən sənədləşmə düzgün aparılmır, bəzi hallarda zərər çəkmiş şəxs sadə bir sənədi təqdim etmir və sığorta şirkəti bunu 3 gün, 5 gün, 10 gün gözləyir, lakin hələ də təqdim olunmayıb və nəticədə məlum olur ki, avtomobil qiymətləndirilməsi üçün, misal üçün deyirəm, avtoservisə yaxınlaşmalıdır, aparmayıb da avtoservisə. Bugün aparacam, sabah aparacam və məlum olur ki, sığorta şirkəti zərər ödənişini gecikdirir. Və yaxud hadisəni təsdiq edən sənədlər var. Yol nəqliyyat hadisəsinə münasibətdə forma 4 arayışı sığorta şirkətinə hələ gəlib çatmayıbsa və forma 4 arayışının bilirsiniz ki, tərkibində hadisənin sxemi, hadisənin zərər vuran, zərər çəkən şəxslər, təqsirkar, inzibati protokol, bütün sənədlər hadisənin belə deyək, təsdiq edən sənədlər forma 4 arayışının içərisində olur. Və sığorta şirkəti bu təsdiq edici sənədi əldə etmədən zərər ödənişini necə edə bilər? Buna görə və bu qanunvericiliyə zidd olan bir hərəkətə gətirmiş çıxarmış ola bilər. Bu nöqteyi nəzərdən hesab edirəm ki, biz
sığorta şirkətinə qanunvericilik də bunu bu formada qeyd edir ki, son sənəd daxil olduqdan sonra 7 iş gün ərzində sığortaçı zərər ödənişinin ödənilməsinə dair zərər çəkmiş şəxsə ya ödəniş etməlidir və yaxud imtina ilə bağlı bir məqam varsa, bunu yazılı şəkildə zərər çəkmiş şəxsə bildirməlidir. Bunu da nəyə görə xüsusi vurğulayıram ki, bəzən zərər ödənişlərinin imtinanı şifahi qaydada etmiş ola bilərlər. Kimsə deyə bilər ki, bəli, mənə şifahi qaydada zərər ödənişindən imtina bildirdilər. Buna görə də mütləq siz həmin imtinanın yazılı, əsaslandırılmış şəkildə olmasını tələb edə bilərsiniz. Bəli. Son olaraq belə yağmurlu hava şəraitində və ya da yəni hava şəraiti küləkli ola bilər falan. Belə hallarda dinləyicilərə hansı tövsiyələri, yəni sığortaçı kimi hansı tövsiyələri verərdiniz son olaraq? Təbii ki, hava şəraitindən həm yağışlı və yaxud hava şəraitindən asılı olmayaraq mən qeyd etmək istərdim ki, mütləq qaydada qarşı alma tədbirlərinə sürücülər özləri ilk növbədə riayət etsələr, yol nəqliyyat hadisələrinin sayında da biz müəyyən bir azalma müşahidə etmiş olarıq. Bunun üçün mən şiddətli bir tövsiyə edirəm ki, avtomobil idarə edərkən qətiyyən mobil telefonlardan istifadə etməsinlər. Ara məsafəsinə diqqət edilməsi yol nəqliyyat hadisələrinin sayında kifayət qədər rol oynayan bir məqamdır və bu məqamlara hesab edirəm ki, diqqət etsək, həm özümüzü, həm avtomobilimizi, eyni zamanda üçüncü şəxsləri, qarşı tərəflərə zərər vermərik və yaxud da ki, hadisələrin sayı azalmış olar. Bəli. Bu bizim bir çağırışımız və tövsiyəmizdir. Təşəkkür edirəm Hüseyin bəy. Çox sağ olun ki, gəldiniz. Çox faydalı bir efir oldu, dinləyicilərimizin suallarını cavablandırdınız. Minnətdarıq sizə. Çox sağ olun. Mən də sözlərin təşəkkürümü bildirirəm sizə, Avto FM rəhbərliyinə. Hər zaman belə maarifləndirici mövzular və produktiv mövzular ortaya qoyursunuz. Buna görə sizə dərin təşəkkürümü bildirirəm. Təşəkkürlər qarşılıqlıdır. Hörmətli dinləyicilər, bugün qonağımız Azərbaycan Sığortaçılar Assosiasiyasının ekspert qrupunun üzvü Emin Allahverdiyev oldu və qonaqla birlikdə hava şəraitinin avtomobillərimizə təsiri, sürücülərin məsuliyyəti burada və sığortanın tətbiq mexanizmlərini müzakirə elədik.